Rusiyanın BMT'deki daimi nümayəndəsinin mavini açıq şəkildə bildirdi ki, əgər belə bir missiya Ukraynaya göndəriləcəksə, Rusiya ümumiyyətlə BMT ilə əməkdaşlıq məsələsini yenidən baxacaq. Yəni Rusiya artıq elə bir həddə gəlib ki, beynəlxalq hüquq falan artıq yerimir. Və Rusiya bütün dünyada izolə olunduğu üçün biraz da sanki qəzəbli şəkildə bütün o konvensiyaları beynəlxalq hüququ da heçə sayaraq bütün variantlarla Ukraynada savaşı qazanmağa çalışır və savaşın son 15-20 gündə daha qanlı faziyyət keçməsi və xüsusilə də mülki infrastrukturun və kommunal təsərrüfat sistemlərinin o həyat üçün vacib olan sahələrin məhv edilməsi də məhz bu taktikanın tərkib hissəsi sayıla bilər. Çünki İran da bu prosesdə Rusiyanı faktik olaraq fəal şəkildə dəstəkləyir və artıq belə bir məlumatlar da yayılmaqdadır ki, Rusiya İranı bu puaların istehsalıyla bağlı işi genişləndirmək üçün maliyyə cəhətdən də dəstəkləyir. Artıq belə bir məlumatlar gedir. Və bu da ona gətirib çıxar ki, həm BMT-də bu məsələ ciddi şəkildə müzakirə olundu, Avropa İttifaqı müzakirələr apardı və çox sürətli şəkildə İrana qarşı sanksiyaları sərtləşdirdi və bunu genişləndirdi sıraların. Yəni İran, belə deyək, artıq dünya ictimaiyyətinin və BMT-nin böyük beynəlxalq təşkilatların hədəfinə çıxarıldı. Öz Rusiya tərəfindən savaşda iştirakının bağlı olaraq.